Sentyabrın 20-sində saat 20 radələrində Şəmkir rayonu ərazisində güclü partlayış səsi eşidilib. Bu barədə Şəmkir rayon sakinləri məlumat verib. Məlumatda bildirilir ki, iki güclü partlayış səsi ard-arda eşidilib. Qeyd edilən saatda Şəmkir rayonu ərazisində erməni hərbi pilotsuz uçuş aparatı məhv edilib. Bu barədə Azərbaycanın Müdafiə Nazirliyi rəsmi məlumat yayıb. Bildirilir ki, hazırda məhv edilmiş puanın qalıqlarının aşkar olması istiqamətində axtarış aparılır. Qeyd edək ki, vurulan hərbi pua Şəmkir rayonunun Sabirkənd kəndi ərazisində düşərək partlayıb. Fəal Talıbov, Bak TV.